Almalı Şirketler Qrupunun prezidenti Mübariz Mənsumov yenidən Türkiyədə gündəmə gəlib. Dəniz Xəbər Agentliyinin jurnalisti Recep Canpolat Mənsumovun erməni iş adamı ilə şirkət qurduğu barədə məlumat yayıb. Onun Bereket Önər adlı bir şəxsin toyunda kollektiv çəkdirdiyi şəkil isə bu şayiələrin alovlanmasına gətirib çıxarıb. Mübariz Mənsumov məsələ ilə bağlı bir günə açıqlama verib. İlk olaraq qeyd edək ki, yayılan şayiələrə görə Mənsumov erməni əsilli ABŞ vətəndaşı Levon Termensyan ilə ABŞ-da ortaq şirkət qurub. Termensyan Türkiyədə doğulub və Türkiyədəki adı Lev Aslan Dermendir. Məsələyə aydınlıq gətirən Mənsumov bildirib ki, o ermənilərlə əməkdaşlıq etmir. Bu mənim qırmızı xəttimdir. Siz istəsəniz buna irqçilik deyə bilərsiniz. Türk millətçisiyəm. Biz onlarla müharibə etdik. Ailəmdə 8 şəhidimiz var. Ən böyüyünün 21 yaşı var. Heç vaxt ermənilərlə iş görmədim, görmərəm, amma müharibə də olsun istəmərəm. Kaş ki dünyada sülh olsa, sərhədlər olmasa. O Yunan adalarında istirahət zamanı bir restoranda ailəsi Mehmet Ağar da daxil olmaqla dostları ilə yeməkdə olarkən Lev Aslan Dermenin də orada olduğunu bildirib. Erməniləri sevmədiyimi dedim. Bundan sonra dava düşdü. Döydüm, onlar getdi. Bununla yanaşı Mehmet Ağar Mübariz Mənsumova Bereket Önərin yaxşı uşaq olduğunu deyib və toyuna getməyi təklif edib. Mənim təyyarəmlə getdik. Mehmet Ağar, Sezgin Baran Korkmaz da göyərtədə idi. Digərləri Lev Aslan Dermenin təyyarəsi ilə gəlib. O göstərişi sevən biridir. Havaya pullar atır. Mən belə göstəriş edənləri sevmirəm. Toyda çəkilən şəkilə diqqətlə baxsanız, mən o şəkildən çıxmaq istəyirəm, gedirəm. Söyüb yanından getdim. Sezgin Baran mənim Bodrumdakı otelimi icarəyə götürmüşdü. Lev ilə şərik olduğunu biləndə ləğv etdim və onunla əlaqəmi kəsdim. Lev ilə əməkdaşlıq barədə sadəcə Recep Canpolat yazıb. Başqa bir yerdə yoxdur. Şirkətin quruluşu ilə bağlı sənəddə mənim adım yoxdur və şirkət nümayəndələrimdən də heç kim yoxdur. Bu şirkət sadəcə Lev Aslan Dermenin oğlunun adına qeydiyyatdadır. Şirkətin 100%-i onundur. Mənim Palmali şirkətimin adını istifadə edirlər. Mənim o şirkət qurulandan 9 ay sonra xəbərim olub. New York ofisimizin rəhbəri mənə zəng edərək adımızı istifadə etdiklərini dedi. Bu zaman Lev Aslan Dermenə zəng edib söydüm. O şirkəti bağlatdıq. Onların məqsədi həmin şirkət vasitəsilə fırıldaqçılıq etmək idi, deyə Mənsumov məsələni şərh edib. Mənsumov həmçinin Recep Canpolatın nəyə görə onun barəsində qərəzli yazılar yazdığına da aydınlıq gətirib. 2009-cu ildə bir dostumun xahişi ilə Recep Canpolatın qəbuluma gəlməsinə icazə verdim. Bizdən reklam verməyimizi istədi. O xoşuma gəlmədi. O isə onlara reklam verməyənlər haqqında xəbərlər yazdıqlarını dedi. Onu göndərdim.